dərin iman necə əldə edilir? Qarşılaşdığı hər hadisədə həmişə Allahın rızasına uyğun olanı seçmək, hər şəraitdə Allaha yönəlib, hər şeyi ondan istəmək, ancaq Allaha qəlbən bağlı, onu çox sevən möminlərə məxsus əxlaqdır. Dərin imana sahib olmaq üçün çalışmaq, eyni zamanda gözəl bir ibadətdir. İnsan hər an Allaha qeyd-şərtsiz bağlı olmaqla, heç bir şəraitdə, heç bir yerdə Rəbbimizin bəyənməyəcəyi bir hərəkəti etməməklə, Allahın yaratdığı qədərin, ondan gələn hər şeyin həmişə gözəl və xeyirli olduğunu bilməklə, müvəqqəti dünyəvi zövqlərə, şeytanın yalan vədlərinə aldanmamaqla və imanda bir an belə tərəddüd etməməklə dərin imana qovuşa bilər. Qəlbən Allaha yönələn müsəlman, səhər oyandığı andan etibarən Allaha necə yaxın ola bilərəm deyə düşünər, bunun üçün çalışar. Ona hər gün yenidən can bəxş etdiyi üçün Allaha şükr edər. Gün ərzində həm özü, həm də digər müsəlmanlar üçün Allaha səmimi dua edər. Allahın əmr etdiyi gözəl əxlaqın yer üzünə yayılması üçün qətiyyətlə çalışar. Bütün gün boyu gözəl əxlaq göstərər, nəfsinə ağır gələn bir şeydə heç vaxt nəfsinə uymaz, Allahın rızasına uyğun hərəkət edər. Hər an Allaha sadiq olar. Dayanmadan Allahı zikr edər, Rəbbimizin verdiyi nemətləri düşünər və anladar.